Hər vaxtınız xeyir olsun dostlar. İkinci sinif riyaziyyat dərslərini davam etdiririk. Bugün yeni bir mövzu ilə qarşınızdayam. Bugündən etibarən biz artıq ikinci sinifdə 4 saatlik dərs proqramı ilə vaxt və saat anlayışını öyrənmiş olacaq. Birinci sinifdə vaxt saat anlayışı haqqında qısaca məlumat almışıq. Hazırda ikinci sinifdə bunu daha da təkmilləşdirməyə çalışacağıq və dərsliyimizin 84, 85, 86 və 87-ci səhifələrindəki tapşırıqlar, misallar və məsələlər üzərində məhz bu mövzu ilə əlaqəli işləyəcəyik. Mövzumuzun 3 dənə standartı var. Əşyaları uzunluğuna, kütləsinə, hadisələri vaxtına görə müqayisə edə bilmək, vaxtı saat və dəqiqə ilə təyin edə bilmək və həyati proseslər, problemlərin həllində təxmin etmə bacarığını nümayiş etdirə bilmək. Mövzunun sonunda artıq övladlarımızda müəyyən bacarıqlar formalaşmış olacaq. Bunlar hansılardır? Onları sadalayacağım indi. Bir günün 24 saat olduğunu biləcəklər. Bir günün gecə, səhər, gündüz, axşam kimi vaxtlara bölündüyünü və bunlara uyğun saatların müəyyən olunduğunu öyrənmiş olacaqlar. Saat 21:00-dan sonra yeni günün başladığını və saatın 00:00-dan başlayaraq sayıldığını başa düşüb, saatın göstəricilərini buna uyğun şəkildə oxuyub yaza biləcəklər. Günorta saat, axşam saat, gecə saat nöqtələr, yəni məsələn günorta saat 3-dür, axşam saat 3-dür, gecə saat 2-dir kimi, axşam saat 5-dir, gecə saat 2-dir kimi ifadələrini işlətməklə uyğun saatı söyləyə biləcəklər. Mövzumuzu Azərbaycan dili, həyat bilgisi və təsviri incəsənətlə inteqrasiya edib öyrənəcəyik əziz dostlar. Birinci saatda biz bir günün 24 saata bərabər olduğunu öyrənəcəyik. Öyrənmə bölməsində də var, gördüyünüz kimi məlumat veribdi. Və saatı günün müxtəlif vaxtlarına görə söyləmə, yazma və oxuma vərdişlərini şagirdlərə burada ayrılan bir neçə saat dərsdə aşılamaq bir qədər çətin ola biləcək. Bu bacarıqlara il boyu mütəmadi diqqət yetirmək və valideynlərlə əməkdaşlıq etmək tövsiyə olunur müəllimlərə. Əziz valideynlər, öhdəliyinizə ciddi bir iş düşür. Təbii ki, məktəbdə öyrənməkləri kifayət etməyəcək. Günün müəyyən saatları siz də kiçik, sehirli suallarla müraciət edərək övladınıza vaxt anlayışı, saat anlayışı, günün müəyyən saatlarında saat neçəni göstərir kimi anlayışları aşılamaq, möhkəmləndirmək istəyirsinizsə, onlarla mütəmadi çalışmalısınız. Öyrənmə bölümündə ətraflı məlumat veribdir. Şagirdlər səhər, axşam, günorta, gecə vaxtlarına uyğun saatlar barədə müzakirə aparmalısınız övladlarınızla. Bir günün 24 saat olduğunu öyrədirsiniz. Bunu təbii ki, birinci sinifdə öyrəniblər əslində. 24 saatin tamamında, yəni gecə saat 00:00 bu şəkildə yazılır əziz dostlar. Qeyd edim. 02:00 şəklində. Bu saatdan sonra, 00:00-dan sonra yeni təqvim gününün başladığını və sonrakı hər saniyə yeni günə, yeni tarixə aiddir anlayışını öyrənmiş olacaqlar. Yəni, burada artıq 00:01-dirsə, deməli bu yeni günə aid olan saatdir. Saatın 13:00, 13:00, 14:30 kimi göstəricilərini və yazılışlarının danışıq dilində gündüz saat 1, 13:00, 13:00-ın gündüz saat 1 olduğunu və gündüz saat 3-ün yarısının da 14:30 şəklində göstərildiyini ifadə edə bilirik. Və beləliklə, övladımıza gündüz saatlarını öyrədəcəyik. Gündüz saatları hansıdır? 13:00 gündüz saat 1-dir, 14:00 gündüz saat 2-dir, 15:00 gündüz saat 3-dür, daha sonra 16:00 bu 4-dür, 17:00 bu 5-dir, 18:00 bu 6-dır, 19:00 bu 7-dir, 20:00 8 tamamı göstərir, 21:00 9 tamamı göstərir, 22:00 saat 10 tamamı göstərir, 23:00
11 tamamı göstərir və 24:00 isə artıq gecə saat 12-ni göstərir kimi izahlarla deməli övladınıza izah verə bilərsiniz. Bunun üçün təbii ki saatdan istifadə edə bilərik. 12-dən sonra gələn 20 dairəsində sayaraqsa, 30 dairəsində, 50 dairəsində sayırıqsa, 12-dən sonra gələn 13-dür. Bu o deməkdir ki, 12-dən sonranı əgər gündüz saatı ilə sayırıqsa, 12-dən sonra gələn ədəd 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23 və 24 şəklində göstərəcəyik. Əgər gecə saatindən danışırıqsa biz, səhərə doğru, gecədən başlayıb səhərə doğru gedən saatdan danışırıqsa, o zaman bir rəqəmi ilə saat 1 göstərəcək. 2 rəqəmi 2-ni, 3-ü, 4, 4-ü, 5, 5-i, 6, 6-nı göstərmiş olacaq və bu ardıcılıqla günorta saat 12-yə qədər davam edəcək. 12-yə qədər verilmiş əqrəblər olduğu kimi oxunulacaq. 12-dən sonra artıq günorta vaxtını göstərən saat isə 12-dən sonraki rəqəm 1 deyə deyil, elektron saatlarda 13:00 şəklində göstərmiş olacaq. Əslində, öyrənmə bölümündə kifayət qədər məlumat veribdir bu haqda, ona görə toxunmayacağım. Sadəcə birinci tapşırığı qısaca izah edim. Tapşırığa əsasən müxtəlif vaxtları yazmalıyıq və sözlə ifadə etməliyik. Saatın əqrəbləri hər gün ərzində, yəni 24 saatda 2 dəfə eyni yerdə olur. Bir dəfə gecə saat 3-ü göstərirsə, bir dəfə də gündüz saat 3-ü göstərir şəklində ifadə edə bilirik, əziz dostlar.